Aygün Məhərrəmova, Tural Alşanlının anasıyam. Mən oğlumun həbsi ilə bağlı gəlmişəm. Mən demək istəyərdim ki, hələ ümummilli lider Heydər Əliyev sağ ikən məmurları vəzifəyə təyin edəndə onlara xalqa şərəflə, ləyaqətlə xidmət etməyi tapşırmışdı. Həmçinin Heydər Əliyev, İlham Əliyev, Prezidentimiz İlham Əliyev də Ulu Öndər Heydər Əliyevin yolunu davam etdirərək o da məmurları vəzifəyə təyin edəndə onlara ilk öncə şəffaf, ləyaqətli xidmət etməyi tapşırmış. Ciddi şəkildə tapşırıqlar verir. Mənim oğlum Tural Alışanlı sahibkardır. O sahibkarlıq etdiyi nazirlikdə alacağı var idi oğlumun. Alacağını tələb edib. Alacağı nə qədər idi? Alacağı 157.321 manat alacağı var idi. Fərdi evlərin tikintisi ilə bağlı şəhid ailələri və əlillər üçün tikilən evlər, evlərə görə. Mənim oğlum alacağını tələb edir, lakin vermirlər. Tural Alışanlı Asan Radyoda qonaq olan Sahil Babayevi sual ünvanlayır ki, siz nazirlik etdiyiniz, deməli, nazir olduğunuz ərəfədə mənim 2014 siz buyurun, buyurun. Deməli, Sahil Babaya bir sual ünvanlayır ki, siz nazirlik olaraq əmək qanunlarını qorumalı olduğunuz halda əksinə edirsiniz. Çünki mənim sizin rəhbərlik etdiyiniz nazirlikdə 2014-2015-ci il müqavilələrimə xitam verilmişdir. Niyə? Nəyə görə axı? Nazir Sahil Babayev isə onun sualının qarşılığında tamam başqa bir cavab verir. Nazir qeyd edir ki, mən nazir təyin olunanda nazirlikdə 300 min əskiklik var idi. Yaxşı, 300 min əskiklik var idisə, niyə mənim oğlumu 480 min istəyirdiniz mənim oğlumdan? Belə bir şikayət ərizəsi ilə müraciət edir baş prokurorluğa. Mənim oğlum sahibkardır, podratçı. Özünün tikinti şirkətləri var mənim oğlumun. Bir neçə tikinti şirkətləri var. Nazirliyində podratçısıdır. Bəli. Nə qədər vaxtı həbs eləyiblər? Artıq 15 aydır. 15 aydır. Nazir təyin olunandan sonra 2019-cu il noyabrın 27-sindən mənim oğlum həbsdədir. 11 ay məhkəmə gedib, 11 ay məhkəmə gedilən müddətdə heç bir sübut dəlil tapılmayıb mənim oğlumun yeyintisi ilə bağlı. Yenidən iş qaytarılıb istintaqa. İstintak gedən vaxtı qaytarılmamışdan əvvəl, istintak gedən vaxtı Nazir Sahil Babayev 480 min istəyir. İstintak da 8 ay istintak davam edir. 8 ay müddətində heç bir yeyinti aşkar olunmayıbdır. Əksinə, Tural deməli bir neçə evlər tikilib hazırda. Həmin evlərdə şəhid ailələri, əlillər yaşayır. Turaldan da çox razıdılar. Bunlar hamısı orada aktlaşdırılıbdı. İlki Mustafayev tərəfindən, müstəntiq İlki Mustafayev tərəfindən bunlar hamısı orada aktlaşdırılıbdı. İlki Mustafayev də qeyd edibdi ki, sənin heç bir yeyintin yoxdur. Bu iş mülki xarakterli bir işdir. Sən haqqını tələb edərsən. Lakin nazirlik onun haqqını ödəmədi. Əksinə olaraq mənim oğlumu Asan Radyoda ünvanladığı o suala görə qərəzli şəkildə mənim oğlum həbs olunub artıq 15 aydır. Mənim oğlum ailəsindən, evlatlarından ayrı qalıb. 15 aydır əsəb keçirdir, stres keçirdir. Bu qədər haqsızlıq olmaz. Mən buradan üzümü cənab prezidentə tuturam. Cənab prezident İlham Əliyevə, Azərbaycan Respublikasının vitsi prezidenti Mehriban xanım Əliyevaya, Heydər Əliyev fondunun vitsi prezidenti çox hörmətli Leylə xanım Əliyevaya, mən buradan bir ana kimi üzümü tuturub çox-çox xahiş edirəm.
ki, mənim oğluma qarşı olunan bu haqsızlığa, mənim oğlumun əlindən alınmış azadlığını, tapdalanmış hüquqlarının təmin olunmasına xüsusi göstəriş versinlər. Xeyr, olmamışam. Sahil Baba evin qəbuluna mənim oğlum Tural Alşanlı dəfələrlə müraciət edib, telegramalar göndərib, ancaq qəbul etməyibdir. Mənim bütün sənədlər əlimdədir. Ekspert rəyi verilibdir, istintak gedən müddəti. Ekspertin rəyini dəyişdiribdilər. Mənim oğlumla Nazir Sahil Babayev bəyək qeyd etdim. 300 min deyir yeyinti var idi mən təyin olunanda. Biz onu yerinə qoyduq. Yaxşı, cənab Sahil Babayev, əgər 300 min yeyinti var idi, niyə mənim oğlumla 480 min istəyirdi? 300 ümumilikdə. Ümumilikdə nazirliyin deyir... həmin videoda var mənim əlimdə, diskdə var. Deyir, 300 min əskiklik var idi, biz onu yerinə qoyduq. 300 min var idi, niyə mənim oğlumdan 480 min istəyirdiniz? Bəs siz haralara müraciət eləmişsiniz? Mən Tural Alışanlının qardaşıyam, Alışanlı Ülvi. Mənim qardaşım qərəzli şəkildə, sifarişlə, zakazdan həbsdədir. Ara müraciətlərimizə baxmayaraq, deyirlər ki, zakazdır. Yəni, hara müraciət edirik, deyirlər sənin qardaşın Sahil Babayev zakazdır. O sal nəsildir Sahil Babayev. Mənim qardaşım haqqını istədiyi üçün onu həbs edirlər. Mən ümumiyyəm cənab prezidentə, Mehriban xanımı, üzümüzü tutub xahiş edirik. Yəni, mənim qardaşımın tapdalanmış hüquqlarını bərpa eləsinlər. Haralara müraciət eləmişsiniz? Olmayan yer yoxdur, qardaş. Əlimizdə telegramalarımız, müraciətlərimiz, bizim səfirlikdən yüz sığınacaq istəyirik. Hər bir sənədlərimiz əlimizdədir, qardaş. Bizim yəni, Sahil Babayevin, yəni, cənab prezidentimiz tapşırıq verib ki, yəni, sahibkarlara ki, mənim qardaşım 600 min, 500, 600 min arası vergi ödəyicisidir. Niyə görə zakaz şəkildə mənim qardaşım həbsdə elətdirib? Niyə, nə sual vurğulayıb ona görə? Sualı cavab verə bilməyəcək, verilişə niyə çıxırdı? Mən xahiş edirik, cənab prezidentdən bizə köməkli eləsin, qardaşımın azadlığını təmin eləsinlər. O cavan kadrdır. Prezidentimiz cavan kadrlara yer verməyə nəsiyyət edir ki, yer versin. Versinlər bu nazirlərimiz, səlahiyyətli şəxslər. Amma bu əksinədir, görür vəzifəyə keçənlər, cavan kadrların başından vururlar. Bəs bu açsınlar, baxsınlar, bu yoxlasınlar, görsünlər Tural Alşanlı hansı yolu keçib, hansı yollardan gəlibdir. Bəs bu uşaq bu cürə savadlı, bu cürə xeyirxalq, əməlləri xeyirxalq, gördüyü işlər xeyirxalq. Bunun nəticəsi demə buna bu haqsızlığı eləyirlər. Bəs bu cavan kadrdır, bu dövlətə bu boyda yaxşılıqlar eləyibdir, bu dövlətə bu boyda köməklilər eləyibdir. Şəhid ailələrinə köməkli eləyibdir, yeri gələndə özü də cibindən pul qoyubdur, özü də o işlədiyi qazancı götürmüyübdür, onlara veribdir, köməkli eləyibdir. Bunun qarşısında mı bu uşağa bu şeyi verirlər, haqsızlığı verirlər? Çox-çox xahiş edirəm, çox-çox xahiş edirəm. Prezidentimiz, Mehriban xanım, o da bir anadır, bu ananın çəkdiklərini görsünlər, bilsinlər. Bəs bu cavan kadr basıblar içəri, bu yazıq uşağın əli qolu bağlı. Arada müraciət edirlər, deyirlər Sahil Babayevin zakazıdır. Nə deyirlər sizə? Deyirlər Sahil Babayevin zakazıdır. Əvəz Əliyə Bilqar oğlu, qardaşım müstəntiqidir, deyir biz Sahil Babayev bizi pis vəziyyətdə qoyur. Mən valla biz bilmirik ki, kimə yaxındır, kimə müraciət edirlər. Mənim əlimdə bu botda telegrammalar, hətta görmürlər bu botda şikayətlər. Sahil Babayev özü vicdan olmalıdır, insan da gəlmək, hansısa bir günahsız insanı, ananı baladan, ananı oğuldan, hamını ayrı. Məhkəmə necə olub? Məhkəmə necə olub? Məhkəmə 11 şahid olubdur. 11 şahid hamısı Turalın xeyrinə danışıb. Belə ki, olanları danışıblar da. Hamısı necə var, elə də danışıbdır. Xeyr, xeyr, heç bir qara yaxma kampaniyası olmayıb, ola da bilməz. Çünki Tural heylə bir evlat deyil. Mən oğlumun dürüstlüyünə, mən sizə bir söz deyim. Mənim oğlum istintaqı gedən ərəfədə, mən təsadüfən 28 may metrosu qarşısında cənab prezidentlə görüşmüşdüm. Mən orada cənab prezidentə heç nə demədim. Niyə? Ona görə ki, mən bilirdim ki, mənim oğlum dürüstdür, onun heç bir mənimsəməsi ola bilməz. Baxın,
Bax, bu da mənim prezidentlə olan şəklim. Bundan əlavə, 2 ay ondan əvvəl mənim oğlum Bakıda keçirilən dövlət tədbirlərinin birində çox hörmətli Leyli xanımla bir yerdə olub, bir tədbirdə iştirak edibdi. Tural Alışanlı orada da heç bir söz deməyib Leyla xanıma bu işlə bağlı. Çünki o bilirdi ki, dürüstdür, heç bir geyintisi yoxdur. Ona görə heç bir söz deməmişik biz. Həmçinin mən də heç bir söz demədim. Mən inanırdım ki, prokurorluq orqanları ədalətli qərar çıxardacaq. Niyə görüşürdünüz onu Leyla xanım Əliyevlə? O təsadüfən olubdur. Təsadüfən olub, görüşmüşəm, çox sevinmişəm ki, mən prezidentimlə görüşə bildim. Bəli.